Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası, eyni zamanda Qazağın işğal altında olan 4 kəndinin geri qaytarılması ilə bağlı əldə olunmuş razılığa beynəlxalq səviyyədə dəstək nümayiş etdirilir. BMT-nin baş katibi Antonio Guterres Azərbaycan və Ermənistanı münasibətlərin normallaşdırmaq üçün bütün qalan iki tərəfli məsələləri də həll etməyə çağırıb. Bu barədə BMT-nin baş katibinin rəsmi nümayəndəsi Stefan Dujarric-in bəyanatında deyilir. O deyib ki, BMT-nin baş katibi Antonio Guterres aprelin 19-da Ermənistan və Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası üzrə müvafiq dövlət komissiyaları arasında əldə edilmiş razılaşmanı alqışlayır. Baş katib tərəfləri sərhədin qalan hissələrinin delimitasiyası və demarkasiyasını davam etdirməyə və münasibətlərin tam normallaşması üçün bütün həll olunmamış ikitərəfli məsələləri həll etməyə çağırır, deyə BMT-nin rəsmi nümayəndəsi əlavə edib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken də Qazağın 4 kəndinin Azərbaycana qaytarılması barədə razılaşmanı alqışladığını bəyan edib. Biz Ermənistan və Azərbaycanın iki ölkə arasında sərhədlərin delimitasiyası üçün 1991-ci il Almata bəyannaməsini əsas tutaraq razılaşdıqlarını açıqlamalarını alqışlayırıq. Bu, dayanıqlı və ləyaqətli sülh sazişinin bağlanması yolunda mühüm addımdır, deyə Antony Blinken sosial media hesabında qeyd edib. Xatırladaq ki, ötən gün Ermənistan Qazağın işğal altında olan 4 kəndinin Azərbaycana qaytarılmasına razılıq verib. Eyni zamanda sərhədlərin delimitasiyası və demarkasiyasının həyata keçirilməsi ilə bağlı Azərbaycan və Ermənistan arasında razılıq əldə olunub.